Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Çingiz Mustafayev ailə həyatı qurub. Qafqaz İnfo xəbər verir ki, sənətçi Yana adlı Ukraynalı xanım evlənib. Cütlüyün toyu Quşadasında baş tutub. Məclisdən görüntüləri fotoqraf Zeynal Məmmədli yayıb. Çingizlə Yananın toyunda yenicə ailə qurmuş Nəzrin Nəcəfova və Mərdan Kazımov cütlüyü də iştirak edib. Toydan görüntüləri təqdim edirik. Buyurun, izləyin.